2020-21-ci tədris ilindən etibarən Azərbaycan Dövlət Pedagoji Universiteti ilə Amerika Birləşmiş Ştatlarının George Washington Universiteti arasında ikili diplom proqramı həyata keçiriləcək. Proqram çərçivəsində söz gedən universitetdə magistratura pilləsinə qəbul aparılacaq. İkili diplom proqramı üzrə sazişin imzalanma mərasimində məlumat verilib ki, tədris zamanı dərslərin ingilis dilində keçirilməsi nəzərdə tutulub. Abituriyentlər qəbul üçün ilk olaraq Dövlət İmtahan Mərkəzi, daha sonra George Washington Universiteti tərəfindən təşkil edilən imtahanlarda iştirak etməlidirlər. İlk mərhələdə isə 25 tələbənin qəbulu reallaşacaq. Tədbirin sonunda tərəflər arasında saziş imzalanacaq. İnanıram ki, bu müqavilə nəticəsində, bu əməkdaşlıq nəticəsində aparılan fəaliyyət və onun nəticəsində olacaq bizim gələcək məzunlarımız Azərbaycan təhsilinin yeni mərhələyə qalxmasından ötürü xeyli fəaliyyət göstərəcəklər. Proqrama əsasən tədrisin George Washington Universitetindən dəvət olunan və eyni zamanda yerli müəllimlərin aparılması nəzərdə tutulub. Məqsədimiz təkcə təhsil verməklə məhdudlaşmaq deyil. Bu həm də region üçün təhsilin idarə olunması üzrə mütəxəssislərin hazırlanmasıdır. Proqramda təhsil alan tələbələr sonda hər iki universitetin magistr dərəcəsini qazanmış olacaqlar. Məzunlara həm Azərbaycan Dövlət Pedaqoji Universiteti, həm də George Washington Universitetinin diplomları veriləcək.